Hanımlar çok memnun olurlar. Afet! Afet çok biziz narazıydı, kompleksi var idi, karını buradan çıkmıştı. Ondan sonra yaşa göre 55 yaşı var Afet'in. Ben bilmiyorum. Siz demediniz. Aman yaşındı. Ben 55 demiştim Afet'e. Siz demediniz ki Afet 55 yaşı. Hayır, ben hiç de dememişim. Siz 55 yaşı. Yok, inansan ben öyle söz diyorum. Hə, bak bakın. Görürsünüz ki Səkinə xanımın el işlerinden biridir dostlar. Bakın. İndi çox təəssüf edirəm ki, əvvəlki görüntüləri biz nümayiş etdirə bilmirik. Dəmə, silin hepsini. Haa, onların da hamısını sildi. Amma indi maşallah gün gündən afətdə daha, yəni əməliyyatın nəticələri oturur, oturuşma məsələsi vardı. Artıq tam hazırdır. Bax, belə bu şəkildə. Demək, biz ne inədik sənə? Biz sinə böyütmə əməliyyatı. Sinə böyütmə əməliyyatı. Qarnı götürdülər. Aha. Ha, İlk dəfə idi əməliyyata girirdim. Çox belə səhərə kimi yatmamışdım həyəcanı. Görürsən necə olacaqdı. Mənə deyirdilər ki, narkozdan ayrıla bilməzsən falan. Amma çox gözəl bir əməliyyatım keçdi. Hər dəfə də canlı açanda sata çəpəkələrdə hər dəfə soruşdular necədir və hər dəfə sevərək Səkinə xanım adını çəkirəm. Elgiz sənə təşəkkür edirəm ki, yönəltdin məni. Səkinə xanım hardan tanıyardım yoxsa. Hı-hı.